Deməli, Kafka ilə bağlı bir neçə dəfə müxtəlif mövzulara toxundum və bu dəfə də məncə növbə gəlib çatdı onun bəzi qısa hekayələrinə. Adətən onu deyim ki, Kafkanın qısa hekayələrindən mən romanlara qədər və daha uzun iri və yaxud da iri həcmli əsərlərə qədər zövq almamışam, amma bəzi istisnalar da var. Və burada qısa hekayə ilə roman arasındakı fərqləri başa düşməkdə çox böyük fayda var. Çünki qısa hekayədə adətən müəllif, yazıçı daha kəsərli yazmaq məcburiyyətində qalır, amma bu kəsər anlayışı bir qədər hərəyə görə fərqli ola bilir. Oxucu ola bilər ki, uzun mətni daha yaxşı başa düşsün bir çox hallarda, məsələn mənim kimi. Bəzi oxucular isə ola bilər qısa həcmli və ya kiçik həcmli əsərlərə üstünlük versinlər. Bu çox nisbi bir anlayışdır. Məsələn, digər bir çox sevdiyim yazıcı olan Haruki Murakami'də də mən bunu müşahidə eləmişəm. Onun romanları, iri həcmli əsərləri mənim üçün daha rahatdır, nəinki onun qısa həcmli hekayələri. Kafka ilə bağlı mühakimə əsərini və ya qısa hekayəsini oxudum bu yaxınlarda və ilk baxışda onu ümumiyyətlə mən anlamadım tam olaraq və məcbur oldum bir qədər analiz edim, əlavə mənbələrə müraciət edeyim və s. Və sonra artıq bir çox şey öz yerini tapdı. Çünki mövzu yenə də həmin mövzudur. Kafkanın güc dinamikasını anlamağı və interpretasiyası burada da öz yerini tapıb. Biz hamımız bilirik ki, Kafka atası ilə problemlər yaşayan birisi olub, atasının gücünün və avtoritetinin qarşısında həmişə özünü aciz hiss eləyib. Amma indi burada məsələ belədir ki, bu özü-özlüyündə maraqlı mövzu ola bilməz. Düzdürmü? Yəni bunu bir qədər təhkiyə ilə və hekayə ilə danışmaq lazımdır ki, o istirab özünü romantik formada ifadə edə bilsin. Yenə deyirəm, bu haqda əvvəllərdə danışmışam Kafka ilə bağlı. Ona görə də əsas məsələyə biz hansı baxımdan yanaşsaq yaxşı olar? Mühakimə hekayəsi qısadır, lakin çox kəskin dönüş nöqtələri var və bir çox hallarda hər şeyi olduğu kimi başa düşməkdə biz yanlış etmiş olarıq. Yəni, bir şeyi oxuyub onun arxasında dayanan mənanı başa düşmək kifayət qədər sanki hiyləgərcəsinə bu hekayədə çatdırılıb. Yəni, baxın, əvvəlcə biz çox ailə məişət janrında bir şey oxuyurmuşuq kimi bir təəssürat yaranır içimizdə. Ortalıqda Georg adında bir obraz var, onun atası var, hansı ki qocalıb, zəifləyib. Georg isə hansısa bir dostu ilə məktublaşmağa çalışır, bir xanıma nişanlanıb və özü haqqında müəyyən təsəvvürləri var, atasına olan yanaşması var. Bunların hamısı cümlələrlə, müəyyən üslubla oxucuya çatdırılır və bu kifayət qədər yaxşıdır. Lakin sonradan hər şey dəyişir və hekayədə biz görürük ki, zəif və aciz olan onun atası birdən-birə böyüyür sanki Georg'un gözündə və onun başına gələn bir hadisə əslində onun ən çox qorxduğu bir şeyə çevrilir, ən çox qorxduğu bir şey olur. Bu da onun atasının mühakiməsidir. Və Kafkanın öz şəxsi həyatında da belə şeylər çox olub deyə o belə bir hekayəni bir qədər sublimasiya edərək, fərqli formaya salaraq sanki öz həyatını yazıb deyə düşünürəm. Və burada hansı mövzular ələ alınır, o haqda qısaca demək istəyirəm ki, məncə Kafka burada fatalist bir mövqe sərgiləyir və deyir ki, əslində bəzi şeylərdən heç vaxt qaçış olmayacaq və bir şey olacaqsa o mütləq olacaq. Çünki onun kökü nə vaxtsa atılıb və problemlər heç vaxt keçib getmir və elə şeylər var ki, həqiqətən də sonradan oyuna qoşulanlar oyunun qaydalarını heç vaxt dəyişə bilməz. Ata-oğul münasibətlərində belə şeylər çox olur. Ata dediyimiz bir anlayış, valideyn dediyimiz bir anlayış elə bir şeydir ki, o müəyyən mənada həyatın başlanğıcıdır. Yəni ki, övladın dünyaya gəlmə səbəbidir və onun böyüdülməsinin ən mühüm iştirakçısıdır və s. Və bu baxımdan bu hekayədə Georg'un əslində əvvəlcə sanki güclü bir obraz kimi, sonradan isə əksinə çox aciz bir obraz kimi verilməsi müəyyən mənada müəyyən illüziyaların əslində çox əsassız və köksüz olduğunu göstərir. Fərd sistem qarşısında heç vaxt belə deyək də müəyyən yerdən yuxarı qalxa bilməyəcək.
Başqa sözlə, övlad heç vaxt valideynin qarşısında müəyyən yerdən yuxarı qalxa bilməyəcək. Güc dinamikası və bu güc dinamikasının və yaxud da gücün altında əzilmək müəyyən bir faciəyə səbəb olur. Hekayə bunun haqqındadır. Və bu proses ərzində sizin azad iradəniz varmı? Azad iradəniz varmı? Sualının cavabı da birmənalı olaraq Kafka tərəfindən yoxdur. Yəni, yox cavabı dəqiq və kəsərli formada bildirilir. Yəni, siz azad iradənizin olduğunu düşünə bilərsiniz. Müəyyən vaxtlarda ola bilər ki, bu haqda hansısa bir təsəvvürləriniz formalaşsın. Amma elə bir an gələcək ki, o an həlledici olacaq, mühakimə olacaq və mühakimə anında siz qeyri-ixtiyari olaraq azad iradənizin olmadığının şahidi olacaqsınız. Bax, belə bir yanaşması var Kafkanın bu hekayədə. Ailə məişət janrına çox oxşasa da əslində gəlir çıxır yenidən mürəkkəb sistemlər və ümumiyyətlə sistemlərlə onun fərdlər arasındakı münasibətlər məsələsinə çıxır. Və yenə də biz çalışırıq başa düşək ki, görəsən fərd həqiqətən də mi acizdir, yoxsa müəyyən bir ümid yeri var. Bu hekayədə mən ümid elementini görmədim. Mən bu hekayədə George'un, yəni var, təbii ki, müəyyən qədər var, amma digər əsərlərdəki kimi romantikləşmiş ümid anlayışını mən çox da görmədim. Çünki müəyyən müddətdən sonra George obrazı tamamilə geri çəkilir və əsasən ata obrazı dominant olur. Və ata obrazı öz dominantlığını zərərvericilik kimi istifadə edir. Övladına təzyiq göstərir, psixoloji təzyiq göstərir, hətta mənəvi terror edir. George'un nişanlandığı xanımla bağlı müəyyən fikirlər səsləndirir. Həmin fərddə, yəni George'da bu çox böyük tədirginlik formalaşdırır və yaradır və özünü günahkar hiss eləyir. Və digər hissələri ilə bağlı söz demək çətindir. Yəni artıq proses necə davam edir onu demək çətindir. Çünki bizim əlimizdə çox da informasiya yoxdur. Amma biz spekulyasiya edib deyə bilərik ki, imkan olsaydı George hətta bu niyyətindən vaz keçərdi. Həmin o təzyiq səbəbi ilə. Amma yenə deyirəm, bu biraz spekulativ fikrimdir. Məsələnin digər bir maraqlı cəhəti odur ki, George vaxtaşırı olaraq məktublaşmaqla bağlı səhnələri bizə təqdim edir və biz Rusiyada yaşayan o hansısa bir yaxın dostunu və yaxud da başqa bir hansısa uğurlu dostun haqqında ürək dolusu danışdığını görürük. Və bəzi interpretasiyalar bizə onu deyir ki, bu əslində George'un alter egosu ilə bağlı olan məqamlardır. Onun daha incə, daha artistik hissələri ilə bağlıdır. Yəni, daha kreativ hissələri ilə bağlı burada psixoloji məsələlərdən söhbət gedir. Başqa sözlə, mühakimə hekayəsində biz bölünmüş mənlik anlayışını görürük. Mənlik anlayışı bölünüb, hərəsinin öz fərqli gözləntiləri və hərəsinin öz fərqli məqamları var. Bunlar bir qədər standart psixologiyanın mövzularıdır və mən deyərdim ki, anlaşıla bilən məsələlərdir. Məncə Kafka əslində tam olaraq psixoloji məsələlərə fokuslanmır bu əsərində, amma belə interpretasiyalar var. Mən daha çox absurd elementləri çox bəyənirəm və günahkarlıq hissinin absurdluq anlayışı ilə inteqrasiyasının bir çox həqiqətləri necə üzə çıxardığını görmək olar Kafkanın əsərlərində. Bu Camus'da da var, amma Camus bunu daha elegant formada eləyir və bəzən bunu anlamaq çətindir. Camus ilə mən çoxdan da yollarımı ayırmışam, açığı Camus'u çoxdan da oxumuram və oxuduğum çox az sayda əsəri olub və çox da yaxşı bilmirəm onun yaradıcılığını, amma Kafka ilə bağlı isə bunu deməzdim. Və günahkarlıq və günah hissi, hansı ki bayaq da qeyd elədiyim kimi, onun münasibətdə olduğu, George'un münasibətdə olduğu xanım və atası ilə olan münasibəti bu istiqamətdə bizə yaxşı bir başlanğıc verir. Çünki hekayənin sonlarına doğru biz həqiqətən də bir mühakimə görürük. George'un atası onu mühakimə edir, ölümə məhkum edir, suda boğularaq və George heç bir müqavimət olmadan buna tabi olur və gedir, özünü bu istiqamətdə belə deyək də cəzalandırır.
Məsələ maraqlı tərəfi ondan ibarətdir ki, bunu edərkən heç bir müqavimət olmur. Bu o deməkdir ki, əslində mühakimə onun atasından gəlməyib. Mühakimə onun daxilindən gəlib. Mühakimə onun daxilində həmişə olub və sadəcə bir dəfə şərait əl verdiyinə görə kənardan bir avtoritet, yəni kənardan bir güc sahibi onu səsləndirən kimi sıxışdırılmış, daxililəşdirilmiş günahkarlıq hissi və onun psixoloji əks-sədası olan günahkarlıq, yəni günahkarlığın özü müəyyən bir mühakimə üst-üstə düşür və bir fərdin faciəsi baş verir. Yəni bu absurddumu? Əslində bəli, amma bir digər tərəfdən də bu həm də psixoloji bir prosesdir, bu həm də normal bir prosesdir və mümkünlüyü də yüksəkdir. Bax, bütün bu elementləri üst-üstə qoyanda görürsən ki, kiçik həcmli bir əsər olmağına baxmayaraq mühakimə əsəri bir çox məsələlərdən bizi agah etməyə çalışır və heç də uzun həcmli əsərlərindən az daha əhəmiyyətli deyil. Psixoloji məsələlərlə bağlı bir dənə bir şey deməyinə bəlkə də yerinə düşər. Edip kompleksi ilə bağlı müəyyən interpretasiyalar var. Belə bir arqumentlər var ki, əslində Georg'un atası, Georg'un ona olan rəqiblik məsələsinə aqressiv reaksiya verir və Georg haqqında bildiyi bəzi şeyləri onun özünə qarşı istifadə edir və ona görə Georg heç vaxt müqavimət göstərmir. Bu da ola bilər. Mən düşünürəm ki, bu yanaşma da doğru ola bilər. Çünki biz hekayənin özündə bir neçə dəfə bununla bağlı müəyyən fikirlər əldə edirik. Məsələn, Georg'un atası deyir ki, sən hörmətsizlik edirsən həm ailəyə qarşı, həm anava qarşı və s. Yəni, Georg da belə təsvir olunur əslində müəyyən mənada. Georg çox mülayim formada və yəni dolaylı formada, bu formada təsvir olunur ki, o ev təsərrüfatının başına keçir, ailəyə artıq başçılıq etməyə çalışır. Lakin bəlkə də bəzi şeylərə gecikib və atasına lazım olan, hörməti lazım olan vaxtı etməyib və ona görə də atası hələ də güc sahibidir və bunu xatırlatmağı da özünə borc bilir. Ata ilə oğul arasında başqa sözlə müəyyən bir rəqabət var. Bu rəqabət nəyin üstündədir? Bunu demək biraz çətindir. Yenə deyirəm, hekayə qısa həcmlidir. Lakin aşağı-yuxarı biraz fikirləşəndə görmək olar ki, bəli, burada da bir həqiqət payı var. Burada da müəyyən bir həqiqət payı var ki, ola bilər məsələ dərin psixoloji məqamlarla bağlıdır, hansı ki, psixologiyada artıq bu belə mövzular oturuşub. Mühakimə əsərinin daxiliyi ondan ibarətdir ki, yəni bir şəxsiyyət formalaşır, yəni biz görürük ki, bir şəxsiyyət formalaşıb, o şəxsiyyət kənardan yaxşı görünə bilər, maraqlı görünə bilər. Lakin həmin şəxsiyyət mən deyərdim ki, çox asanlıqla qırıla biləndir, yəni zərifdir. Xüsusilə də ortalıqda əgər onu tənqid etməyə həmişə hazır olan bir güc sahibi varsa. Bu ənənəvi sistem və fərd arasındakı münasibətlərə yenə də çox oxşuyur, lakin biraz daha ailə məişət formatındadır, bir qədər daha anlaşılan bir şey də ola bilər. Mühakimə əsəri, mühakimə hekayəsi bir çox cəhətdən mənə elə gəlir ki, qısa olmağına baxmayaraq ciddi mesajlar ötürməyi bacarır və Kafkanın dünyasını daha yaxşı başa düşməyə kömək eləyir. Məsələn, xüsusilə də hekayənin sonluğu çox önəmlidir, çünki məhz sonluğunda biz ən əsas şeyləri görürük və simvolizm də yüksəkdir. Deyək ki, körpü elementi orada istifadə olunub, o körpüyə çıxır və oradan özünü aşağı atır. Körpü bədii ədəbiyyatda müəyyən bir keçidin və çevrilmənin simvoludur. Georg həmin hissədə əslində varlıqla yoxluq arasında sanki bir keçid eləyir, biz bunu deyə bilərik və səbəbi də atasının bu istiqamətdə onu ötürdüyü sanki bir əmrdir. Və orada biz müəyyən bir son söz görürük. Son söz olaraq o deyir ki, əziz ata və ana, mən sizi həmişə çox istəmişəm. Və bu mənə elə gəlir ki, çox güclü bir cümlədir, sadədir və onun o güclü emosional məqamları elə onun sadəliyində yatır. Biz görürük ki,
hətta son nəfəsində belə əsas obraz öz valideyninin təsdiqini axtarır. Yəni bu Kafkanın dünyasında qaçılmaz bir şeydir. Yəni övlad həmişə öz valideyninin təsdiqini axtaracaq. İstəsə də, istəməsə də, çünki biz danışdıq bu haqda. Danışdıq ki, bəs mən qeyd etdim ki, qeyri-ixtiyari olaraq hər bir Kafka obrazı əslində azad iradənin olmadığını müəyyən mənada sübuta yetirməyi də bacarır. Müxtəlif əsərlərdə, müxtəlif hekayələrdə. Bu da onlardan biridir, istisna deyil. Və mühakimə hekayəsində də belə simvollar istifadə olunub, belə məqamlar, belə cümlələr istifadə olunub ki, Kafka öz fəlsəfəsini bir daha bölüşsün oxucularla. Bu hekayə 8 saatlıq dayanmadan yazının bir nəticəsi olub. Baxmayaraq ki, qısa həcmlidir, mənə elə gəlir ki, Kafka üzərində kifayət qədər əslində düşünüb. Vaxt da çox sərf etməsə belə, yenə də üzərində düşünüldüyü məncə görünür. Öz travmalarını, öz problemlərini, özünü başqa sözlə ifadə etməyi bacarıb. Və ən sonda, ən sonuncu cümlə, o da mən deyərdim ki, çox önəmlidir. Orada əslində özünü atsa da körpüdən və suda boğularaq dünyasını dəyişməyə məcbur edilsə də, gör ki, eyni zamanda sürətlə ora-bura gedən avtomobillərin fonunda təsvir edilib. Bu da onu göstərir, onu sübut edir ki, və ya simvolizə edir ki, bütün dünya üçün fərqsizlik var. Yəni onların vecinə də deyil. Bir şəxsin dramı, faciəsi və yaxud da bir ailənin dramı, faciəsi heç kimin vecinə deyil. Dünya öz axarında olacaq, kimlərsə harasa getməlidirsə gedəcək, hardansa gəlməlidirsə gələcək. Başqa sözlə, bütün dünya özü bir mürəkkəb sistem kimi təzədən təsvir edilib bu hekayədə və həmin sistemin fonunda bir fərd yenə də tanınmayan bir şey kimi, əhəmiyyətsiz bir şey kimi və ya aciz bir kəs kimi təsvir olunub. Bax, bu qədər sadə bir məntiq var Kafkanın mühakimə əsərinin və bu əsəri biz çevrilməklə də, metamorfozla da müqayisə edə bilərik. Çünki hər ikisində müəyyən patriarxal gücün, qüdrətin ani olaraq qalxması, yüksəlməsi təsvir olunub. Yəni, baxın, çevrilmə əsərində Qreqor Zamza böcəyə və ya həşarətə çevrilir və onun üzərinə elə hərfi mənada atası hücum eləyir, almalar atır və onu məhv eləməyə çalışır. Bilirsiniz, indi yenə də bu məsələyə müxtəlif prizmalardan yanaşmaq olar. Məsələyə dini, etik, nə bilim, başqa yönlərdən də yanaşmaq olar. Amma təklif edərdim ki, əlimizdə olan şeyləri dəyərləndirək və əlavə spekulyasiyalara getməyək. Burada yenə də biz ailə institutunun fərdlə olan münaqişəsini görürük. Çünki fərd öz məsuliyyətini icra edə bilmir. İstəyərək və istəməyərək bunun heç bir fərqi yoxdur. Və Qreqor Zamza böcəyə çevrilən kimi onun atası çevrilir olur qəddar bir güc. Mühakimə əsərində də bu vəziyyət var. Amma alma atmır təbii ki, Georg'un atası onun üzərinə. O sözlərlə hücum eləyir ki, almadan da ağır ola bilər yeri gələndə və elə də olur. Və Georg özü öz müqəddəratını təyin edir bu gücün qarşısında. Yəni, burada da bir oxşarlıq var qəribə formada. Bunu qeyd eləmək məncə faydalı olardı. Kafka öz əsərlərində həmişə təmin edənin yükünü təsvir edir. Təmin edənin yükü nə deməkdir? Yəni, bir ailə başçısının və yaxud da ailə üzvünün ailənin ehtiyaclarını təmin etmək üçün gördüyü işin əslində necə də həmin şəxsi cəmiyyətə və yaxud da cəmiyyətə də deməzdim, daha çox özünə necə yadlaşdırdığını təsvir edir. Karl Marx'ın yadlaşma anlayışı burada bəlkə də çox aktual ola bilər və yerinə düşərdi onu qeyd eləmək. Mənə elə gəlir ki, Kafka ola bilər, bəlkə də bunun haqqında məlumatlı idi. Çünki biz Qreqor Zamzanın timsalında, çevrilmə əsərində onun musiqiyə və incəsənətə olan həvəsinin necə də bastırıldığını görə bilirik. Çünki o məcburdur ki, satış işi ilə məşğul olsun. Georg da bu mühakimə əsərində
əsasən öz işi və peşəsi ilə özünü belə deyək, anlamağa çalışır. Nəinki başqa xüsusiyyətləri ilə, nəinki şəxsi keyfiyyətləri ilə, nəinki dəyərləri ilə. Bax, bu maraqlı bir məsələdir. Və ən nəhayət üçüncü bir məsələ Kafkanın özü. Kafkanın özü çalışdığı sığorta şirkətində belə deyək də uğur qazanmaq üçün necə də böyük təzyiqlərin olduğunu görürdü və bununla razılaşmırdı. Öz gördüyü işi deyilənə görə bəyənmirdi və hətta nifrət edirdi. Bəzi mənbələr bu haqda danışır. Çünki Franz Kafkanın həyatı kifayət qədər yaxşı sənədləşdirilib. Kitablar yazılıb, intervyular alınıb, müxtəlif bədii ədəbiyyat mütəxəssisləri bununla məşğul olub və bugün bizim əlimizdə onun həyatı haqqında çox yaxşı məlumatlar var. Bu da imkan verir ki, onun əsərlərini, onun öz şəxsi həyatı, başqa sözlə də yaşadığı cəmiyyətlə əlaqədə öyrənə bilək. Çox maraqlı bir yazıcıdır o baxımdan Franz Kafka. Və yenidən qayıtsaq mühakimə hekayəsinə, yenidən qayıtsaq çevrilmə əsərinə, yəni bax bunlar bir-biri ilə uzlaşan, üst-üstə düşən əsərlərdir. Biri uzundur bir qədər, biri qısadır, amma mahiyyət dəyişmir. Mahiyyət kiçik və böyük sistemlərdə fərdin əziyyətlərini təsvir edir və bu əziyyətlərin necə də böyük illüziyalar altında boşuna olduğunu göstərir. Çünki gəlin etiraf eləyək, bir fərd əziyyət çəkirsə nədənsə, bu iki cür əziyyət ola bilər, ikisindən biri ola bilər. Ya bu əziyyət onun faydalıdır, onu inkişaf elətdirir, ya da bu əziyyət tamamilə faydasızdır və onun məhvinə istiqamətlənib. Biz heç vaxt Franz Kafkanın əsərlərində faydalı əziyyəti görmürük. Bu, yenə də lap ən başda mənim müzakirə etdiyim Kafkanın qaramat və yaxud da depressiv və yaxud da belə deyək də ağrılı, acılı bir yazıcı olduğu fikrini müəyyən qədər dəstəkləyir. Amma mən heç vaxt heç kimə təklif etmirəm, məsləhət görmürəm ki, o mərhələdə ilişib qalsın oxucu. Franz Kafkanın oxucusu mütləq dərinə getməyi də öyrənməlidir ki, Franz Kafkanın özünü və yaşadığı cəmiyyəti və onlar vasitəsilə universal həqiqətləri anlamağa meyilli olsun, bacarsın onu. Mühakimə əsəri bu mövzuları bizə yenidən xatırladır, o baxımdan bəyəndim. Kafka bu obrazlar vasitəsilə müəyyən fərdlərin necə də real həqiqətdə dünyaya və yaxud da cəmiyyətə uyğunsuz olduqlarını sanki sübut etməyə çalışır. Həm çevrilmə əsərində, həm də mühakimə əsərində biz çox qəribə obrazlar görürük əslində. Hər iki obraz müqavimət göstərmir. Qriqor Zamzo otağına çəkilir, aclıq eləyir və acından dünyasını dəyişir. Və mühakimə əsərində də mühakimə olunur, Georg və mühakiməni öz müqəddəratını təyin edir və intihar edir. Və hər iki əsərdə biz sonluqda heç bir şeyə reaksiya verməyən, vecsiz və fərqsiz cəmiyyətlər görürük, sistemlər görürük. Yəni, indi məsələnin maraqlı tərəfləri əslində heç bu da deyil. Məsələnin digər bir maraqlı tərəfi odur ki, Franz Kafka bizə bunu təsvir edərək görəsən, bizdən cavabını istəyir, bizdən sualını soruşur ki, dəyərdimi? Dəyərdimi ki, belə deyək, mürəkkəb sistemlərin və yaxud da kiçik sistemlərin maraqları naminə fərdlər öz həqiqi istəklərindən imtina etsinlər. Bax, bu maraqlı bir məsələdir. Məncə, bu suala cavab vermək bir neçə saatlıq başqa bir müzakirəni tətikləyə bilər. O qədər də önəmli deyil. Amma önəmli olan odur ki, Franz Kafka bizə müəyyən bir dəvəti göndərir. Və o dəvəti qəbul edib etməmək və s. kimi məsələlər artıq ikinci dərəcəli məsələlərdir. Mənə elə gəlir ki, çevrilmə, mühakimə və belə deyək də, buna oxşar digər onun əsərləri və xüsusilə də Atama məktublar Franz Kafkanın güc anlayışının təsəvvürü və sistemlər vasitəsilə fərdə verdiyi, belə deyək, deməzdim təkcə əziyyət, çünki burada təkcə söhbət əziyyətdən də gedmir, belə dar formada yanaşmaq istəməzdim. Amma münasibətlər deyək, sistemlə fərd arasındakı münasibətləri təsvir etməyə çalışır, onları izah etməyə çalışır. Çox önəmli bir məsələdir və
bugünkü dövrdə bu məsələ olduqca aktuallaşır. Çünki bizim ətrafımızda olan sistemlər sadələşmir. Onlar hər daim mürəkkəbləşir, böyüyür, daha çox əhatəli olur, çox şaxəli olur. Onların qolu, qıçı, belə deyək, əli hər tərəfdən fərdin üzərinə doğru gəlir və fərd sanki bir qida kimidir belə sistemlərə. Sistem bunlardan fayda götürür və öz varlığını gücləndirir və ömrünü uzadır. Franz Kafka müasir dövrü görsəydi, bilmirəm nə dərəcədə belə deyək, müasir dövr onu qane edərdi və yaxud da əksinə bəlkə sevinərdi, görərdi ki, həqiqətən də onun vaxtı ilə haqqında düşündüyü mövzular bugün daha pis formada, daha da böyük miqyasda təkrarlanır. Bu bir spekulyasiyadır, amma maraqlı məsələdir. Bilirsiniz, əslində Kafkanın bu əsərlərini oxuduqca və onun insanda, oxucuda oyatdığı belə deyim, maraq və yaxud da oxucuda aktuallaşdırdığı mövzuları izlədikcə əslində bəzən bəzi şeyləri gözlənilməz olaraq insan başa düşür. Məsələn, bu qədər insan cəmiyyətinin malik olduğu mürəkkəb sistemlər mənə elə gəlir ki, insanın kənarda, təbiətdə, kainatda, kosmosda gördüyü mürəkkəb sistemləri təqlid etmək istəyindən irəli gəldiyini düşünməyə başlamışam. Yəni, mən düşünürəm ki, bugün insan artıq şəhərləşmənin sayəsində və eləcə də bir çox digər şeylərin strukturunun dəyişməsi sayəsində qurduğu mürəkkəb sistemlərin sanki bir əsərinə çevrilib və ondan əziyyət çəkir və bu öz-özlüyündə çox ciddi bir mesaj ötürür. Bu onu sübuta yetirə bilər ki, əslində insan təqlid etmək istədiyi şeylərdə heç də uğurlu deyil və bu ona əziyyət və işgəncə verir. Və artıq dayanmağın vaxtıdır və yeri gələndə ciddi addımların belə deyək də atılması zəruridir. Yəni, Kafkanı oxuyarkən mənə elə gəlir ki, bax, bu mövzular da məndə şüuraltı olaraq istər-istəməz formalaşır. Düzdür, bunu mühakimə hekayəsinə aid eləmək olmaz. Bunu müəyyən mənada çevrilməyə də aid etmək olmaz. Amma məhkəmə romanında həqiqətən də bir fərdin nəhəng, mürəkkəb, labirint kimi bir bürokratiya ilə üz-üzə qalıb necə acizlik hiss etməsi və sonda da çox böyük bir faciənin iştirakçısına çevrilməsi bizə onu sübuta yetirir ki, insan cəmiyyəti artıq öz əhəmiyyətini və məqsədini itirib. Və ona görə də bugün fərdlər, insanlar öz həqiqi kimliyini axtarmaqda çox böyük uğursuzluqlar yaşayırlar. Tapa bilmirlər. Mən kiməm sualının cavabını verə bilmirlər. Psixoloji olaraq problemlər çoxalıb, mənəvi olaraq problemlər çoxalıb, dəyərlər sistemi alt-üst olub, əxlaqi məsələlər degradasiyaya uğrayıb. Bütün bunların səbəbi insanın əslində özünü məhv edən, yiyən bir sistemə müəlliflik etməsindən qaynaqlana bilər. Məhkəmə əsəri Kafka vasitəsilə, yəni bizə müəyyən mənada təqdim edilmiş həqiqətən də bir peyğəmbərlik kimi başa düşülə bilər. Bu çox ciddi bir məsələdir. Və bu qədər qat-qat dərinliyə getmək çox maraqlı fikirləri ortalığa çıxardır, interpretasiyaları ortalığa çıxardır. Yəni, məhz ona görə də bax, bu bədii ədəbiyyatın, xüsusilə də Kafkanın qələmindən çıxan bədii ədəbiyyatın dəyəri olduqca yüksəkdir. Çünki o bizə, yenə də təkrarlamaq istərdim, qat-qat gedə biləcəyimiz, enə biləcəyimiz və ya ucala biləcəyimiz bir istiqaməti ötürə bilir. Bunu unutmayaq və mürəkkəb sistem anlayışının mənə gəlir ki, biraz da sistemli, ətraflı analizini aparmaq gələcəkdə yerinə düşər. Çünki Kafkanın ötürmək istədiyi mesaj əslində hər nə qədər sadə olsa da eyni qalır. Amma yenə də eyni qalsa belə müxtəlif prizmalar vasitəsilə, müxtəlif bucaqlar, müxtəlif yanaşma nöqtələri vasitəsilə biz hər dəfə yeni nəyisə kəşf edə bilirik, tapa bilirik Kafkanın qələmindən. Ona görə də mənə elə gəlir ki,
Kafkanın Məhkəmə əsəri bu istiqamətdə çox möhtəşəm bir mənbədir.